28 may Respublika günü münasibəti ilə Azərbaycanda 3 gün ardıcıl iş olmayacağı gözlənilir. Mayın 28-i həftənin ikinci gününə təsadüf edir. Adətən belə situasiyalarda iş günləri ilə istirahət günlərinin yerləri dəyişdirilir. Əmək məcəlləsinə əsasən, həftələr arası istirahət günləri və iş günü hesab olunmayan bayram günləri üst-üstə düşərsə, həmin istirahət günü bilavasitə bayram günündən sonrakı və ya əvvəlki iş gününə keçirilir. Bu isə o deməkdir ki, 25 may Şənbə günü ilə 27 may bazar ertəsi günü yeri dəyişdirilə bilər. Beləliklə, gələn həftə Azərbaycanda 3 gün 26, 27 və 28 may tarixlərində qeyri-iş günü ola bilər. Yeni Sabah az məsələni dəqiqləşdirmək üçün Nazirlər Kabineti ilə əlaqə saxlayıb. Qurumdan bildirilib ki, bununla bağlı hökumətin müvafiq qərarı olacağı təqdirdə ictimaiyyətə məlumat veriləcək.